Ermənilərin yox etdiyi minlərlə hektar meşə zolaqları və meyvə bağları da yenidən bərpa olunacaq. Bu yöndə artıq ilk addımlar atılıb. Yeni tinç sahələri salınıb. Ətraflı izləyək. 30 ilə yaxın bir müddətdə ermənilərin nəzarətində olan torpaqlarda məhv edilib sıradan çıxan yaşıllıq massivlərinin bərpasına başlanılıb. Ermənilərin törətdiyi ekoloji terrordan sonra təhlükəli əraziyə çevirdiyi torpaqlar minalardan təmizlənərək yeni ağaclar əkilir. Minlərlə hektarda yaşıllıq massivinin bərpası üçün meşə təsərrüfatları mərkəzlərində işğaldan azad olan rayonların coğrafi mövqeyinə uyğun ağac cinslərinin becərilməsinə başlanılıb. Burada xançınar, qarağac, akasiya, qlediça, melya, Makliora, İdə cinslərinin ya toxumları, ya da qələmləri əkilir. Ali Baş Komandanın İlham Əliyevin tapşırma əsasən biz öz meşə massivimizi tehliyə əsasən genişləndiririk. 1600 hektar ərazini əhatə edən Ağcabədi Regional Meşə Təsərrüfatı Mərkəzində bu il əkin planında 70 hektar nəzərdə tutulsa da, bu rəqəm 2 dəfə artırılıb. Məqsəd işğaldan azad olan ərazilərdə yaşıllığı bərpa etmək üçün ağaclar becərməkdir. Bizdə meyvə ağacları əvvəlkilərdən saxlanılma ağaçlar hazırdır. Ərik var, alça var, qabalı var, armut var, heyva var, nar var. Bu il üçün dağlıq rayonlar üçün, xüsusən də Zəngilan Qubadlı ərazisi üçün çınar yetişdiririk. Bərdəli meşəbəylər də eyni məqsəd üçün çalışır. Onlar da istər meşə massivlərinin bərpası, istərsə də meyvəçilik təsərrüfatlarının yenidən yaradılması üçün ötən illə müqayisədə yeni növ ağaclar becərir. Yəni, hər il deyirəm ki, bir ildə işğalandan Qubadlı Cəbrayıl rayonlar, Füzuli rayonlar gedən əkin materiallarını vermişik. Artıq sözü gedən meşəçilik təsərrüfatları minlərlə ağacı işğaldan azad olan rayonlara göndərib. Lakin ermənilərin törətdiyi ekoloji terrorun miqyası o qədər böyükdür ki, əldə olan material təbii ki, bu bərpanı tam ödəmir. Bu səbəbdən də daha çox çalışmaq məcburiyyətindədirlər. Bu il səpilən toxum və ya əkilən tinkləri növbəti il ağac olaraq o yerlərdə görəcəyik. Hansı ki, ev veşiyinə, dədə-baba yurduna dönən soydaşlarımız bu ağacların kölgəsində sərinləyəcək. Əlbəttə ki, bu ağaclar ermənilərin yox etdiyi əsrlərlə yaşı olan xançınar, palıd, qoz ağaclarının yerini verməyəcək. Amma illər keçdikdən sonra yazılan tarix son sözün Azərbaycan dövlətinin, Azərbaycan xalqının olduğunu bir daha sübuta yetirəcək. Emin Babayev, Şamad Gözəlov, Kamal Hüseynli, Space, Ağcabədi, Bərdə.